Qazaxıstan Mərkəzi Seçki Komissiyası ölkədə ilk atom elektrik stansiyasının tikintisi ilə bağlı keçirilən ümumxalq səsverməsinin ilkin nəticələrini açıqlayıb. Referendum üçün qurulan cəmi 10.320 seçki qutusunda səslərin sayılması başa çatıb. Seçicilərin 71,12-si, yəni 5.561.937 nəfəri atom elektrik stansiyasının tikintisini dəstəkləyib. 26,15% seçici, yəni 2.045.271 nəfər isə bunun əleyhinə çıxıb. Xalqın referendumda iştirakı 63,66% təşkil edib. Belə ki, ölkədə qeydiyyatda olan 12.244.683 seçicidən 7.820.204-ü seçkiyə qatılıb. Xarici İşlər Nazirliyinin məlumatına görə isə xaricdə səs verən Qazaxıstan vətəndaşlarının ümumi sayı 9.976 nəfər olub. Seçici fəallığı 81% ötüb. Beləliklə, xalq öz seçimini edib və ümumxalq səsverməsi baş tutub. Bir neçə mərhələdə prosesi izlədik. Həm referenduma hazırlıq, həm referendum prosesi və referendumdan sonraki proses. Biz nəyi müşahidə etdik? Əhalinin aktivliyi kifayət qədər idi və səsvermədə şəffaflıq, obyektivlik təmin olunmuşdu. Müşahidəçilər, həm yerli müşahidəçilər, həm beynəlxalq müşahidəçilər kifayət qədər idi. Biz MDB missiyasından olan müşahidəçiləri də müşahidə missiyamız çərçivəsində gördük. Yəni, bütün bunlar onu göstərir ki, beynəlxalq normalara uyğun şəkildə keçirildi referendum və bu referendumda Qazax xalqı hakimiyyətin mənbəyinin xalqdır prinsipinin həyata keçirilməsini də mühüm rol oynadı. Çünki rəhbərlik dövlət tərəfindən, ölkə prezidenti tərəfindən referendumun keçirilməsi həm də xalqın fikrinə hörmətin bir nümunəsi idi. Ümumən prosesi dəyərləndirsək, şəffaf, demokratik və xalqın iradəsinin ifadəsi üçün heç bir maneənin olmadığı bir referendum kimi qiymətləndirmək olar. Qazaxıstan vətəndaşı olaraq bu referendumda iştirak elədik. Və mən şəxsən referendumda atom elektrik stansiyasının tikilməsinə razılıq verdim. Ona görə ki, fikirləşdik ki, bu tikilsə Qazaxıstan Respublikasının gələcəyi üçün çox böyük müsbət olar və ona görə də biz ona səs verdik razılığına. Bugünkü gündə bütün dünya yaşıl enerji istəyir, yəni bu da o yaşıl enerjinin bir növüdür. Çirkli enerji deyil, məsələn, kömürdən o çirkli deyil. Ona görə mən belə fikirləşdim ki, bu daha yaxşı olar, bu yaxşı variantlardan biridir. Referendumdakı səsvermənin yekun nəticəsi yaxın vaxtda açıqlanacaq. Qeyd edək ki, oktyabr 6-sında Qazaxıstanda atom elektrik stansiyasının tikintisi ilə bağlı referendum keçirilib. Xatırladaq ki, atom elektrik stansiyasının inşası Almatı rayonunun Ulken kəndindəki Balxaş gölünün sahilində nəzərdə tutulur. Atom elektrik stansiyasının tikintisində texnologiya təchizatları kimi iştirak etməyə iddialı olan şirkətlər arasında Rusiya, Çin, Cənubi Koreya və Fransa şirkətləri var. İnşa prosesinin 2035-ci ildə başa çatdırılması nəzərdə tutulub. Layihəyə 11,2 milyard dollar vəsaitin sərf ediləcəyi planlaşdırılır.